Salamlar, hər vaxtınız xeyirli olsun əziz motosevərlər. Bugün motosevərləri qımışdıracaq maraqlı məhsullarla qarşınızdayam. Bugünkü məhsullarımız belə bəzilərini qutu açılışını eləmişəm artıq, bəzilərini isə qutusunu açacağıq. Yəni sizinlə bir yerdə açacağam, mən də bilmirəm nə var, nə yox. İlk olaraq mənim istifadə elədiyim Insta 360X-dən sonra keçəcəyim Insta 360X3. Yəni ki mən X-i işlətmişəm, X-dən çox belə deyim də, o qədər razıyam ki, qırğınla, yəni X-dən çəkdiklərim partlayış. Yəni elə bir şey çəkməmişəm, amma yəni kontent olaraq olmasa da, görüntü olaraq çox keyfiyyətlidir, əsas odur ki. İndi isə Insta 360 X3-ə keçdim. Hətta deyə bilərəm ki, bəlkə də dirənsəz Azərbaycanda Insta 360-ı ilk işlədənlərdən biri mənəm. Yəni keçmiş videolara baxsaq görün neçənci illərdə mən Insta 360-dan rolik videoları çəkirdim və s. nəsə bunu da başın buraxaq. Əsas odur ki, Insta 360-ı artıq yeni versiyasını əldə eləmişəm və yeni versiya belə deyim, paketlə bir yerdə gəlir. Paketin içərisində nələr var? Birincisi Insta 360 3X-in özü. İkinci o şey Invisible stick deyirlər, görünməz çubuq, sadəcə bu uzundur, ona belə eləsən və buradan susa kimi girir, dətir kimi məsələn, buradan susa kimi çatır. Yəni bu uzunudur, neçə metrdir, yəqin ki 2 metr olar, uzundur, hansı ki məsələn Insta 360-ı bağlayırsınız, nə bilim, ya yuxarıdan ya da ki, biraz arxadan yerdən qoyursunuz, belə dramatik yəni, səhnələr falan çəkə bilərsiniz. Demək, Insta 360-ın Invisible çubuğunun neçə metrlik böyüdür nəyisə. Böyük versiyası və eyni qayda ilə Insta 360-ın üzərində gələn fix balaca ölçülü çubuqdur. Haradasa bu da 1 metrə yaxın olar. 1 metr olar, hə. 1 metrə yaxın çubuğudur. Bu da ki, normal işlətdiyimiz fix çubuqdur. Hansı ki, yaxın kadrlar üçün istifadə edə biləcəyimiz Insta 360-ın sticki. Sonra ən çox vacib lazım olanlardan biri, hansı ki bu kontrollerdir, həm GPS kontrollerdir. Mən bilmirəm, tam olaraq araşdırmamışam açıq et, deyəsən GPS datalarını da götürür, onu bilmirəm, yalan demiş olaram. Sadəcə burada GPS yazır, ona görə bilmirəm. Amma əsas funksiyası bundan ibarətdir ki, Insta 360-ı məsələ taxtız harasa uzaq bir yerə də, indi bu 2 metri həngamə ilə taxtız lovyalıqda. Həmin vaxtda nə edirsiniz? Gedib gərək motosiklet saxlayasınız, düşərsiz gedəsiniz, üstündə rek knopkasını basasınız ya da telefona bıçalayasınız, telefona da basasınız və s. və eləxir. Amma vizual düymə olması yaxşıdır da. Bunu saat kimi, bu saatim var da bunu. Elə buradan taxırsınız bunu kimi, saat kimi belə. Gedirsən elə bil qırğınlana, bir dənə çəkiliş edirsən, fışqırıq. Çəkə-çəkə gedirsən, bir dənə bunu bassan, məsələ başladırsan, bunu bassan, deyənirsən, bunu bassan, bir dənə şəkil çəkirsən. Belə də rahat şəkildə buradan bir sözlə Insta 360-ı uzaq məsafədən idarə edə bilirsən. Bunlar belə. Sonra Insta 360-ın 2 ədəd bataryası var və plusdakı bataryaları zərətlə qoymaq üçün keysi var. Yəni bu keysin içərisində qoyduz bunu. Qırğın. Özü zərətqə yığır, özü də buradan rahat şəkildə hara getdiniz, nə inədiniz, bataryanızı rahat götürüb istifadə edə bilirsiniz. Ona görə bu da ki, təbii ki, çox əla, belə deyim, keysdir. Bunun özünü də zərətqə qoyursunuz və zərətqə qoyandan sonra artıq rahat şəkildə Insta 360-ınız da bataryalar problemini həll eləmiş olursunuz. Okey, növbəti isə budur. Bu hansı ki, məsələ bunları taxa biləcəyiniz və sürüşüb bilirsiniz də ən çox problemlərdən biri odur ki, bu məsələ öz mountlarında problem olur bəzən və yaxud da ki, ümumiyyətlə motosikla bağlayırsınız, bir də görsünüz ki, çıxdı getdi dənə lovyalıqda düşəcək. Ona görə bu çox joskudur, çox sərtdir. Yəni bura keçdiyinizi heç kim ayıra bilməz. Motosiklin dəmirindən belə sərtdir, belə fikirləşin. Çox sərt və həm də ki, burada ayarlana bilən, tənzimlənə bilən vasitədir və şesti qraniklə, yəni ki, bağlanıb açılır. Ona görə, yəni bunu sıxdırsa, oradan yəni, onu çıxartmaq, yəni fələ firdosu gəlsə, onu oradan çıxarda bilməz. Nəysə, Insta 360-ımız belə getdi. Insta 360-ımız belə getdi. Aldığım növbəti, belə deyim, məhsul isə GoPro-nun məhsuludur. Hansı ki, həm Insta 360 üçün istifadə edəcəm, həm də ki, GoPro üçün istifadə edəcəm. Bildiyiniz yaxa kəmərdir. Və Insta 360-ı və yaxud da ki, GoPro-nu yaxamıza taxıb rahat şəkildə, burada nə var içində? Heç nə yoxdur. Yaxamıza taxıb rahat şəkildə
idarə eləmək üçün özünün hətta manatlar da gəlib. Bundan məndə evdə 239 dənə var. Temudan almışdım. Elə bir şey, zalim balaları şey göndəriblər. Bekarçılıqda evdə yığıb göndəriblər. Baxaq görək, məsələn məndə əvvəlkində problem o idi ki, bunda amma o problem olmayacaq, çünki bu çox yaxşıdır. Məndə bir dənəsi var. Belə kameranı qoysam belə yerdə. Kamera belə gedir, gəlir. Yəni bilmirsən ki, çəkdiyin nədir, çəkmədiyin nədir, ona görə onu eləmirsən. Amma bu həqiqətən də çox yaxşı yerdir. Yəni belə geyinək də bunu. Yəni belə ayıqda olsa bu nə geyinmə üsuludur. Çox ədəbsiz bir şey kimi geyindim, amma çox yaxşıdır. Bax. Deyən görək məsələ. Gəlin yoxlayaq da belə deyir. O qorxan gözə çöp düşər. Yoxlaya da bilmirik, çünki bunun üçün o taxılan mount burada deyil. Əslində belə bir təyər yoxlaya bilərik, amma bunu belə taxmazsan da, yəni bu belə nə isə. Əsas odur ki, qəşək. Bunun olsa məndə şeyləri var, başlıqları var. Rahat şəkildə taxıb yoxlaya bilərik. Qoy bu da qalsın burada elə. Burada taxmaq da, bunun içini çıxartmaq. Ay, bir şey yox, getdi lovyalıqda. Deyən görək bunun içini çıxardım. Qırğın. Şo. Bunu da urcaq eləyirik bura. Əla. Bu da bizim GoPro. Sinəliyimizdir. Sinəlik biraz pis çıxdı. Yəni belə bunu da GoPro-nu taxırıq, rahat şəkildə çəkilişlər eləyirik. Nə bilim motosikl sürürük, nə bilim enduro sürürük, nə istəyirsiniz sürürsüz. Çox rahat şəkildə də belə deyim, görüntüsü də çox yaxşı olacaq, görüntü rakusu da çox yaxşıdır. Belə bu da budur. Yəqin ki bunu hamı tanıyır, heç bunu tanıtmağa ehtiyac yoxdur. Və bu arada rezin də çox yaxşıdır. Yəni mən gözlədiyimdən daha yaxşı çıxdı. GoPro-nun özünü də, yəni buna heç söz deməyə yer yoxdur. Bu nədir? Bu nəsə elə burdan çıxır. Nəsə, çıxıb deyib də qırmayaq. Üçüncü məhsulumuz ən çox istifadə eləyəcəyim məhsullardan biridir. Hal-hazırda səsimi bir yana qeydirmə. Qeydirmə deyil əslində, qiymət performansına görə boyanı istifadə edirəm. Boya çox möhtəşəmdir. Kim nə deyir deyilsin, boyanın həqiqətən səs performansı çox yaxşıdır. Qiymətinə görə, ha, söhbət ondan getmir. Buna gedib məsələ 1000 manat verməkdənsə, boyaya 20-30 manat verib istifadə eləyə bilərsiniz. Yəni ki, daha keyfiyyətlidir. Amma mənim indi aldığım bu məhsulla sinxron olduğuna görə mənim işimi 10 qat rahatlaşdıracaq. Həm vlogları çəkəndə eləyəndə, həm də ümumiyyətlə motosikl çəkilişlərimdə də məsələn GoPro-nun mənə yaşatdığı problemləri bu yaşatmayacaq. Açığı deyim ki, internetdə də araşdırdım, baxdım. DJI Osmo Action 5 Pro GoPro-dan qat-qat üstün çıxır. Həm görünüş olaraq, həm qiymət olaraq, hər şey olaraq bu daha üstündür. Həm də ən son modeldir. Activity track var, insanı izləyə bilir və s. və ilə xan, nəmin nəsə belə çox şaxəli funksiyalar var. Yəqin ki, bunu da yavaş-yavaş sizə göstərəcəm. İlk olaraq qutu açılışın hansından başlayaq? Başlayırıq DJI Osmo Action Pro-dan. Çünki birinci Pro-nu açaq, çünki bu mən qımışdırır. Bu hamını qımışdırır, məni lapis qımışdırır. Çünki əllərimdədir və bunu qutu açılışın eləyək. Qutu açılışını eləyirik. Yəqin ki, siz axırda bu qutu, burada hazır yeri də var. Uf, ən sevdiyim şeydir bu qutunu açmaq. Baba, buradan tutursam elə çəkdin, qırğın. Okey, içərisində nə var? Bu kombo paketdir. Yəni ki, içərisində tək özü deyil, kombo paketdir, əlavə şeylər də var. İndi baxaq görək içərisində nələr var. Açırıq belə, ilk olaraq aksesuarlarımız yazıb, aksesuarlar gəlir. Bunlar taxılma aksesuarlardır yəqin ki, görə bu nədir? Hə, bunlar taxılma aksesuarlardır, bunları çox şey eləmirəm, atmıram. Görün ki, iki tərəfi type-si olan kabel çıxdı, sonra canım sizə desin, bu nədir? Sticker çıxdı, başım buraxa stickerim, burada nəsə böyük bir şey var. Batarya zərətkə qoymaq üçün, bataryalarını zərətkə qoymaq üçün şeydir. Nə deyirlər buna? Case-idir. Bunun da eyni qayda ilə digəri kimi. DJI-nin ən sevdiyim funksiyası bu. Ay Allah, bataryaları atdım bura. 3 dənə batarya, bax, kombo paketdir. 3 dənə batarya hazır. Yəni, bunun bir bataryasına belə 1 saat bəlkə də çəkiliş eləyəm. Orası 3 dənə batarya ilə 7 dənə ömrünün axına qədər, qocalana qədər çək. İndi qiymət performansına görə biraz, yəni DJI həqiqətən də məncə GoPro-nu üstələyib bu baxımdan, bu user interface baxımından, təkmilləşməsi baxımından çox yaxşıdır. Bax, bunu götürdün, çıxdın, getdin də. Kameraya heç götürməyə ehtiyac yoxdur. Okey, ikinci, yəqin ki bu kameramızın özüdür. Bir də bundle-ımız var. Bundle nədir? Sticker, yəni şeydən var. Bu Insta360-da olan çubuğun GoPro üçün olanı, hansı ki vlog falan çəkəndə belə tutursan, salam mənə ki əziz dostlar, zad belə girişirsən də nə söhbətə. Bu da belə baxırsan ki,
keyfiyyət yəni odur da. Bu gün Allah olsun ki, məsələn qoydun, çənəsi düşəcək yerə, sonra tapamayacaq bir həftə. Burada da açılmağa yeri var. Bu açıq güvənə insan bunu. Heç nə. O DJ action sözü çıxır üzə. Həqiqətən də keyfiyyət yəni odur da. Yəni əlvi alanda istəyirsən ki, yəni verdiyin pulu almısan da ən azından bir 80%-ni qaytarıb da alaq. Burada yəqin ki bizim kameramızın bu nədir? Keysi. Aa, qəşəng. Kameranın keysidir. Keysi. Əgər aça bilsəyər inşallah. Kameramızın keysidir. Bəli. Hansı ki bizim əslində kameramız onsuz da suya davamlıdır. Amma ona baxmayaraq yenə də qoruyucu keysi var. Hansı ki gedib lovyalığa zada girsəz qırılmasın da, elə girən kimi qırılmasın. Yəni qoruyucu keysləri var. Sonra bunlar nədir bilmirəm. Bu yəqin ki bəlkə də lensinə taxılır, yəni nə olur, nəsə bunu qırağa qoyaq, yəqin ki kamera çıxandan sonra biləcək o nədir. Və bu da bizim, oy, qat təzə, bəh, şikolat deyir, bəhməzdir, bəhməz. Bu da bizim GoPro, GoPro nədir, adımı çəkdir, GoPro, çıxa bilərsən də, lazım da olsan. Bu da bizim nəyimizdir, Action Pro 5 ya, kameramızdır. İlk yandırma və s. bunları bir dənə səsinə baxaq. Bunun zətkası varmı? Heç bunun bataryası varmı üstündə? Onu da bilmirəm. Nəysə, bataryası adı yəqin ki yoxdur. Çünki bunun nətər bataryası olsun bu yetimi. Bunun prosto haralardan açılır, neyini? Burada deyib düyməsi var. Yəqin ki buradan açılır. Aha, fəsəl. Ooo, batarya sıfırdır, batarya yox imuş. Bir dənə batarya götürür. Batarya da elə bir şeydir, o sigaret götürürsən bir dənə. Qoydum bura, taxdım bura. Fəsəl, bir dənə yandırır. Ooo, DJI English Language. Ooo, çox süper. Türkcə. Türkcəmiz də var. QR kodla falan telefonu zada tanıtmaq lazımdır. Bu mərhələləri sonra özüm eləyərəm. Çünki bu mərhələləri sizin görməyinizin nə adı var. Yəqin ki, inşallah nə vaxtsa alandan sonra bu mərhələləri özünüz eləyəsiniz. O da mənasız bir mərhələdir. Heç nə, yəqin sağa-sağa sola eləyəsən, düzələcək, qutaracaq. Bu bizim DJI-mızın bir sözlə nəyimiz DJI Action 5 Pro modelimizdir. Bunu da belə həll elədik. Keçirik növbəti məhsulumuza. Növbəti məhsulumuz dediyim kimi ümumiyyətlə DJI şirkətinin ən böyük üstünlüyü oldu ki, üzərində gələn kitlərdə düz deyil, GoPro-nun da kitləri var. Tam olaraq opsiya ümumi kitlər var, ala bilərsiniz və s. və ilaxır. Amma məncə DJI qısa zamanda çox yer qət elədi yəni ki. Bu məsələ, DJI çəbaq mikrofon istehsal eləmirdi, bir dəfə istehsal elədi, o ilə demək olar ki, bütün mikrofon firmalarını, Rode-u belə yəni üstələməyə başardı. Çünki həm qiyməti, həm də ki, ümumiyyətlə, keyfiyyəti çox yaxşıdır, deyək. Belə də davam eləsinlər, hətta təkmilləşməyə davam eləsinlər. Onsuz da get-gedə dövrümüz dəyişdikcə, bu innovasiya artdıqca birazdan AI ilə, yəqin ki, bunların süni intellektlə də bir əlaqələri olacaq. Artıq süni ilə intellektlə mən hətta bəlkə də ən pis bir yerdə belə səslə nəsə çəkəndə demək olar ki, biz heç şeyə ehtiyac olmayacaq. Nə editləməyə, nə bir şey. Bəlkə də nə videoda editləməyə ehtiyac olmayacaq. Hamısını öz eləyəcək. Və DJI Mic 2 mənim ümumiyyətlə mikrofonla bağlı çox böyük həssasiyyətim var. Çünki mikrofon mənim üçün hər şey deməkdir. Ümumiyyətlə səs hər şey deməkdir. Və DJI Mic də həqiqətən hər şey deməkdir. Bir dənə bu qutunun, bir dənə bu keyfiyyətə baxın, bir dənə bu keyfiyyətə baxın. Yəni bunu, yəni GoPro-dan və yaxud da ki Rode-dan sifariş verəndə buna bax. Adam istəyir, nə isə çox şey eləməyim, axşamdır. Sonra səhv başa düşərlər, açırıq. Belə armud kimi çıxırıq üstümüzə, bax. Of, nə gedər. İçində nə var? İçində bir ədəd, bir tərəfi USB-li, bir tərəfi Type-C-li kabel. İçində bir ədəd xarab olmasın deyənə ayaqqabıların içərisində qoyulan slink gel, don't zəmənim, nəsə ondan. Sonra içində ən çox istifadə eləyəcəyimiz çöldə, bayırda, lovyalıqda çəkiliş eləyəndə bu tülkü doşan dımını oxşayan şey, nə deyirlər buna, qubqa. Bunu taxırsan ora, külək mülək təsir eləmirdən, odda yanmaz, suda batmaz olursan. Hamısı da ayrı-ayrı qutulardadır, mən başımı itirəcəm. Bundan sonra harasa gedəndə qırğın düşəcək. Dənə gəlin də bunları özündən daşı. Eyni şeydən bu doşan dımından iki dənə var.
Sonra bir tərəf, iki tərəfi də kameraya taxıla biləcək belə kabelimiz var. Bunu kamera içindir. İki tərəfi də kameraya uyğundur. Sonra və qutumuz qutardı. İçini boşaltdıq. Əsas məsələlər bunun içərisindədir. Eyni qayda ilə bu da keys zarətkəyə qoyula bilən keysdir. Basırıq buranı rahat şəkildə çıxır. Burada ojə qırğındır. Burada ojə yalla gedirlər. Bunu açanda ojə adamın belə içində o elə bir hiss oyanır ki, onu mən təsəvvür eləyə bilmirəm də, onu elə bir qırğından ha. Nəsə içməsidir. Bu dəqiqə eləməyim heç nə. Nəsə deyir press to unlock. Bunu bas deyir. Bunu basdıqda dayı qardaşsan gedə bilərsən. Deməli, 2 dənə mikrofonumuz var. Gördünüz ki, maqnitli zadlı mikrofondan da bunu çox qırğın bir şeydir. Yəni bunu təsəvvür eləmək olmur da. İndi səsimi görürsüz. Yəni indi birazdan növbəti videolarda səsimi görərsiniz. 2 ədəd mikrofon var. Biri qonaq mikrofonu, biri özü mikrofonu. Bunun arxasında maqnit var. Maqniti məsələn tutursunuz arxadan. İndi səsimi qıpıldadacaq. Belə tutdunuz. Vso, qırğın. Səhərə kimi otur danış. Elə bil layla çal. Heç bir fərqi yoxdur. Burdan özü rahatlayacaq özü. Səsiniz, zadınızı, hər şey. Əlavə olaraq telefona, kompüterə və həmçinin də belə telefona, kompüterdə başqa nə ilə gəlir? Heç nə. Telefona, kompüterə taxılan şey var və plusdakı iPhone üçün və Android üçün hal-hazırda təzə iPhone-lar üçün də gördüyünüz kimi taxmaq üçün şeylər var, mountları var. Hazır özünün. Bunu nə isən, buranı çıxarırsan, bir də şpuldadıb yapışdırırsan, taxırsan telefonuna, ucə urca eləyirsən. Da ucə bunun dəyişməyə ehtiyacı yoxdur. Burada da dil seçmək, dili seçək, qoyun görək, dil nə dildədir. İngiliscə var ancaq deyəsən. İtalyan, Uruska, Türkçə. Türkçə var, ona Türkçə qoyaq elə. Vso, Türkçəni də qoyduq bura. Tarixi seçməliyik. Bunlar hamısı dəlixana deyir. Tarix zad mənim yadımdadır. Nə isə, bunu da sonra urca eləyərik, bunu da qoyaq bura. 2 dənə də dediyim kimi belə şey var. Bunun 2 telefona da uyumluluğu üçün kabeli var. Sağ olsunlar, DJI şirkəti yenə bizi təcrübləndirmədi. Yenə öz güclü performansı ilə bizi həmişə kimi sevindirdi. Növbəti isə heç nə Extreme Pro-nun, yəni ki Extreme Pro həqiqətən çox yaxşı belə deyim, firmadır. 256 GB-lıq yüksək sürətli kartımız var. Bu yüksək sürətli kartda nə içindir? Bizim bu action kameramız üçündür. Action kameramızda yüksək sürətli bir sözlə istifadə eləyəcək. Özümüz də sürətliyik. Kameramız da sürətli olsun. Belə, ümumi baxanda gördük ki, nə nədir, nə nə deyil. Yəqin ki, xoşunuza gələr. Videonun davamının gəlməsi üçün videonu bəyənib paylaşmağı, şərh yazmağı unutmayın. Şərhləriniz mənim üçün çox önəmlidir. Dediyim kimi, əgər yazsanız növbəti səfər nələr alınsın, nələr eləsin, nələrə baxaq, nə eləyək və yaxud da ki, hansı tip videolar çəkək, nə eləyək, bunu da qeyd eləyərsiniz. Biz ona da baxarıq, o ilə bağlı da videolar çəkərik. Belə, növbəti videoda görüşənə dək özünüzə yaxşı baxın, sağ olun, salamat qalın, təkərinizə daş dəyməsin. Daş dəysə belə ən azından manevr eləyib daşdan çıxa bilərsiniz.